Real Faktlar az saytının rəhbərliyinin təşkilatçılığı ilə Azərbaycan Uşaqlar Birliyinin sığınacağında yaşayan uşaqların asudə vaxtlarının səmərəli təşkil etmək məqsədi ilə xeyriyyə tədbiri keçirilib. Xeyriyyə tədbirinin təşkilatçıları Mehriban Əsədullayeva və Nur Bağırzadə Milli Xəbəraza bildiriblər ki, bu cür xeyriyyə məqsədi tədbirləri keçirməkdə əsas məqsədləri diqqət və qayğıya ehtiyacı olan uşaqları sevindirməkdir. Təşkilatçılar bu cür tədbirlərin bundan sonra da davamlı olaraq keçirəcəklərini deyiblər. Biz bundan artıq 4-cü dəfədir ki, bu uşaqlar evinə gəlirik və bu uşaqlar bizim üçün çox əzizdir. Demək olar ki, ildə 3 dəfə, 4 dəfə bunlarla birlikdə tədbiri təşkil edirik. Yəni, bu uşaqlar onsuz da bu auradadırlar. Bizim məqsədimiz bundan ibarətdir ki, biz bu uşaqları bu auradan çıxardaq, onlara konsert proqramı, onları maraqlı olan oyunlarla şənləndirək və sonda da onların sevinə biləcəyi hədiyələrlə təşkil edək. Yəni, bizim məqsədimiz budur ki, yəni bu uşaqları ildə bir 3 dəfə, 4 dəfə də olsa bu auradan çıxardıq, bu sıxıntılardan uzaq edib, yəni əyləndirək. Bizim, yəni biz buna görə bunu təşkil etmişik və biz bu tədbirləri keçiririk və bu bizə də xoş gəlirik. Hansısa bir uşağı sevindirmək mənə elə gəlir ki, hər kəsə xoş olar. Və biz bu tədbiri keçirmək üçün, bunlar buranı əsiyyə gətirmək üçün bizə kömək edən insanlar da var. Yəni, biz özümüz üçün etmirik. Yəni, bizim uşaqlarımızın yemələrini, içmələrini, hətta uşaqların əyləncələrini belə təşkil etməkdə bizə dəstək olan sponsorlarımız var ki, və biz bunlara da təşəkkür edirik ki, yəni bizə dəstək olurlar ki, biz də bu uşaqları bu cür sevindirə bilirik. Yəni, biz təbii ki, bu tədbirimizi realfaktlar.az internet xəbər portalının təşkilatı dəstəyi ilə keçiririk və bizim məqsədimiz budur ki, yəni bu uşaqları, bu uşaqlardan çox insanların xəbəri yoxdur. Yəni, biz kimlərəsə müraciət edəndə hansısa bir sığınacağı bilirlər, amma sırf zorakılıq uşaqlarına xəbərləri olan insanlar yoxdur. Bizim məqsədimiz budur ki, bu uşaqları daha da irəli çəkək və insanlara tanıdaq ki, yəni bu uşaqların həqiqətən də bu köməyə ehtiyacları var. İldə 4 dəfə keçirirdiksə, indi bizim məqsədimiz budur ki, yəni ayda 1 dəfə, 2 dəfə bu uşaqları bu auradan çıxardıq və yəni maraqlı şeylər fikirləşdirir. Yəni bizim fikirlərimizdə olan şeylər, uşaqların ekskursiyaları, uşaqların bilik günləri filan, yəni uşaqların tədrisi, təlimi ilə bağlı da biz başqa şeylər düşünürük inşallah gələcəkdə. Bugün biz Azərbaycan Uşaqlar Birliyi, Uşaqlar Reintegrasiya Mərkəzindəyik. Bizim artıq 2 ildir təşəbbüs irəli sürmüşük. Yəni, sırf məqsədimiz burada məskunlaşmış, sığınacaqda məskunlaşmış uşaqlara bir gün fərqli bir aura yaşadaq, onlara əyləncəli bir həyat verək, musiqili bir həyat verək. Yəni, bacardığımız qədər istəmişik ki, onların yanında olaq. Yəni, artıq bizim 6-cı tədbirimizdir. Yəni, uşaqlar da bizi çox gözəl tanıyırlar, yəni, bizi sevirlər. Biz də onları çox sevirik. Burada yəni, hər yaşın uşaqları var, laf körpə yaşdan, mühür yetməli yaşına qədər burada uşaqlar var. Yəni, çalışırıq ki, həmişə onların yanında olaq, onlara dəstək olaq. Bu bizim bir, belə deyək də, bir xeyriyyəçilik işimizdir. Yəni, çox sevirik. Biz öz peşəmizi belə deyək, çox sevirik ki, biz nəsə bir şey edə bilirik. Tədbirdən mahnılar səslənib, şən klonlar uşaqlarla bir yerdə musiqi sədalar altında rəqs ediblər. Xoş gördük sizləri, əziz və hörmətli Milli Xəbər Az online televiziyasının tamaşaçıları. Bu günlərim mən məmnuniyyətlə bu tədbirə gəldim. Məni düzdür Nur xanım və Mehriban xanım dəvət elədilər. Bunlar çox xeyriyyə işlərində iştirak edirlər və mən də məmnuniyyətlə həmişə inanın Allaha çox sevinirəm ki, belə tədbirlərdə iştirak eləmək özümdə bir məsuliyyət hiss edirəm bir müğənnə kimi. Və mən arz edirəm ki, bu Kəmalə xanımın deməli, rəhbərlik etdiyi bu gözəl uşaq sığınacağında çoxlu uşaqlar görürəm burada. Hətta balaca uşaqlar da var burada, lap körpə uşaqlar da var. Çox sağ olsunlar ki, yəni bizim dövlətimizin dəstəyi ilə
belə sığınacaqlar var, körpə uşaqları yetişdirirlər, gələcəyə hazırlayırlar və mən ümumiyyətlə nə vaxtı siz desəniz, mən həmişə Mehriban xanım, Nur xanım, özünüz bilirsiniz, sizin xətrinizi çox istəyirəm və uşaqları da daha çox sevirəm. Yəni, tədbirlərdə özümə elə bil ki, bir yüngüllük hiss eləyirəm ki, bu günləri mən bir xeyirxah bir iş gördüm. Çox təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Nəriman mənim hər zaman bizlərdə, inşallah mən elə gəlir ki, həmişə də bizlərdə. Olaram, həmişə. Bax, belə xeyriyyə tədbirlərindən məmnuniyyətlə, nə vaxt desəniz, mən hazıram və çox sevinirəm, çox sağ olsun ki, qardaşlar da gəlib işıqlandırırlar. Tədbirin sonunda Milli Xəbərazı açıqlama verən Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə bu cür xeyirxah təşəbbüslərin olduqca vacibliyindən danışıb. Sədr bildirib ki, sığınacaqdakı uşaqlar hər cür qayğı ilə əhatə olunublar. Mən təşəkkür edirəm Milli Xəbərazı saytına. Bu günləri burada keçirilən tədbirdə iştirakınıza görə çox sağ olun. Azərbaycan Uşaqlar Birliyinin nəzdində fəaliyyət göstərən Uşaq Sığınacağı Reinteqrasiya Mərkəzi zorakılığa məruz qalmış uşaqların reabilitasiyası istiqamətində iş aparır və bu gün burada gördüyünüz uşaqlar reabilitasiya dövrünü keçir və elə sizin yanınızda da digər bir yeni bir uşaq bizə gətirildi, iş aparılacaq. Buradakı uşaqlara hüquqi, tibbi, sosial, psixoloji yardımlar göstərilir. Asuda vaxtının təşkili olur. Uşaqlarla art terapiya dərsləri keçirilir və cəmiyyət üçün sağlam, yararlı uşaqların formalaşmasını biz həyata keçirdirik. Və bu işlərin həyata keçirilməsində mən öz adımdan xeyirxah insanlara, xeyriyyəçi insanlara təşəkkür edirəm ki, hər zaman bizim yanımızdadırlar, dəstəklər. Necə ki, siz bu günləri bu işin təşkilində özünüz də gördünüz ki, bunu xeyirsevər insanlarla birgə həyata keçirdiniz. Mən bir daha təşəkkür edirəm və bizim üçün bir cevizimiz var, özgə uşağı olmur. Nə qədər uşaq varsa, onların hər biri bizim özümüzündür, balalarımızdır. Biz onların Azərbaycana layiqli vətəndaş kimi yetişməsi üçün çalışırıq. Bu da bizim vətənə olan borcumuzdur.